Salam dostlar. Bugün bağa gəlmişəm. Saat 8'dir. Elə istidir hava. Heç tərpənməli deyil ha. Ya mənə belə isti gəlir. Bu agavadır. Qışdan babat çıxıb. Biraz yarpaqlarının ucları quruyub, daha doğrusu qar yandırıb yəqin ki onu. Ancaq ümumi götürəndə yaxşıdır. Gözəl lalə. Keçən il bağda lalə daha çox idi. İndi tək-tük orada burada rast gəlirəm. Allah basıb hər yeri, hər yeri Allah basıb. Tam da Rəşid Behbudovun Lalələr mahnısının yeridir. Sen de geldin. Bilmirəm nə bitkisidir. Ancaq bu qədər gözəl çiçəkləri var. Alaqdır sözsüz. Ancaq çiçəkləri çox gözəldir. Uğur böcəkləri də ayılıb çoxdan. Gözəlim armud ağacı. Çiçək açır. Maşallah, maşallah. Bilmirəm ancaq bu qədər çiçəyi gücü çatacaq meyvəyə çevirməyə. İnanmıram, özü hələ çox balacadır. Bu da gərməşov koludur. Bu da yaxşı çıxıb qışdan, təzə pöhrələri var. Maşallah. Bu daşları hələlik qoymuşam bura ki, heç kim bunu tapdalamasın. Bəzən mən özüm də otların arasında heç seçmirəm. Bu yulğun ağacıdır. Bunu iğdələri kəsəndə səhvən bunu da kəsmişik. Daha doğrusu biz iğdələri kəsəndə payız ayı idi. Ağaclar yarpağını tökmüşdü. Elə bu da olan badına getmişdi. Sonra yazda yarpaq açdı. Gördüm sən demə bu yulğun imiş. Həm qırmızı kitabdadır bizdə. Həm də mən şəhərdə bu ağacı görürdüm. Çox xoşuma gəlirdi. Bunun bir gözəl çiçəkləri olur xırda-xırda. Elə sevindim ki, bu təzədən cücərməyinə. Bir balaca topladım onu, iplə bağladım ki, bilinsin bu nədir. İndi Allah qoysa bunun ətrafını təmizləyəcəm, qaydaya salacağım. Özünə də formalaşdıracağım bir ağac formasında. Çox sevindim bu ağacın bağda olmağına. Bunlar evkaliptdir. Qar yağanda bütün qışı yarpaq vardı üstündə. Qar yağanda yandırdı onu. Tamam. Bilmirəm vallahi indi bu ağac canlıdır yoxsa yox. Heç bir göstərici görmürəm ki, bu canlıdır yoxsa quruyub. Ancaq hər ehtimalı qarşı gətirib bunu da dibinə biraz su töküm.
Görüm ayılacaqmı? Bu da evkalipti, bu başqa növdür. Bu da eyni ilə o biri kimidir. Bütün yarpaqları quruyub, təzə pöhrə də görmürəm sözün düzü. Ancaq çox ümid edirəm ki, yaşayır.